Megapolis Show. Megapolis Show davam edir. Qonağımız rəqqas İftixar Rəsulov. Megapolis adamı. Biz rəqslərdən söhbət edirik. Bəli, rəqslərdən danışırıq. Həmçinin ağa bayaq vurğuladı ki, əgər sizin də hər hansı bir sualınız varsa, bununla bağlı, ümumiyyətlə rəqslərdə öyrənmək istəyirsinizsə, nə sizə maraqlıdırsa, bizim WhatsApp nömrəmizə yazıb göndərə bilərsiniz. 055 255 01 04. 01 04 bizim WhatsApp nömrəmizdir. Qayıdaq rəqslərə, gəlinlə bəy rəqslərindən biz bu gün danışacağıq. Hansı ki mən sizin Instagram səhifənizdə bax dünən xeyli araşdırma etdim, baxdım, həqiqətən də çox maraqlı və nə mənə maraqlı gəldi? 1 saat ərzində belə siz gəlinlə bəy rəqsini rahat şəkildə Bəli, olur hazırlaya ki, bilirsiniz toya və az çox da qalmış. gözəl alınır. Yəni həqiqətən də o qədər təbii görünür ki, yəni həmçinin sizin yanınıza gələn o hansı ki bu rəqs etmək istəyənlər var ki, onlar da həqiqətən istəyirlər. Yəni bir var ki, məcburdular ki, sanki toyda görsünlər ki, mən rəqs edirəm. Amma mənə həmişə elə gəlirdi ki, artıq 3-4 ildir, bilmirəm bəlkə də 5 ildir, gəlinlə bəy rəqsinə maraq azalıb. Amma sizin videolara baxandan sonra gördüm ki, yox belə deyil. Çünki çox vaxt bizdə əksər kişilər buna razı olmurlar. Çünki deyir qohum əqrəba nə deyər? Bu, nə bilim olur ki, məsələn sizin işinizə müdaxilə etsinlər ki, bu rəqsdə bu yerini yığışdıraq, bu belə olmasın. Ən çox Yəni elə valideynlər- hallar Ən çox valideynlər olur. ana-atalar belə müdaxilələr eləyirlər ki, yox bu çox yaxın qucaqlaşmasınlar, çox önəmli qucağına qaldırmasın, əlindən öpməsin. Belə müdaxilələr eləyirlər və o da rəqsdə o dəqiqə hiss olunur. Həm bəy gəlinin romantikasını öldürür, həm bəy gəlinin o göstərmək istədiyi o duyğunu öldürür. Gərək müdaxilə eləməsinlər bəy gəlinə, gərək sərbəst buraxsınlar onları. Ümumiyyətlə, ixtiyarınıza yəni düşsün. evlənən insana niyə müdaxilə eləyəsən? Bu insanlar artıq evlənirlərsə ona niyə müdaxilə eləyəsən? Bəs rəqs prosesində geyimlərə istərdim qayıdım. Məsələn, istər-istəməz gəlinlə bəyin geyimi təbii ki Məşq zamanı Məşq mütləqdir zamanı, ki, aha, hansı mütləqdir ki, geyimlərdə olurlar, toyda necə hansı olmaq formada lazımdır? ayaqqabı geyinirlərsə, o formada mütləq ayaqqabı olmalıdır. Rəqs qurulursa mütləq rəqsi quran adam, xoreoqraf, müəllim mütləq görməlidir ki, gəlinlik onun əynində necə qalır, yerə nə qədər toxunur, yerdən nə qədər sürünür və sairə. Siz onda bunlar. öncədən şəkildə yoxsa gedib həqiqətən də Şəkildə baxırsınız? görməyim kifayət eləyir ki, mən bilim ki, o qızın o gəlinliyi nə Onu. dərəcədə idarə eləyə biləcək, nə dərəcədə fırlana biləcək, o gəlinlik yerə nə qədər çox, ümumiyyətlə gəlinlik nə qədər narahatdırsa, rəqs o qədər sadələşir. Gəlinlik nə qədər rahatdırsa, rəqs o qədər mürəkkəbləşir. Yəni daha çox addımlar, daha Aha. çox Daha çox element hərəkətlər, qoymaq olur. Element qoymaq olur. Gəlinlik nə qədər narahat olursa, elementləri o qədər qısıtlayır. Sizin üçün hansı daha sərfəlidir? Mən ümumiyyətlə sevirəm ki, qısa əyinlərini dəyişən gəlinlərə daha çox sevirəm. Ki elementlər çox olsun. Hə, daha fərqli, Rəqs daha möhtəşəm fərqli rəqslər olsun. qurmaq olur. Sizin üçün istər-istəməz. reklam olsun. Desinlər ki, kim öyrədib? Deyib, ya, İftixar müəllim. Aa, gedək onda biz də İftixar doya müəlliminizlə. İftixar bəy, yaxşı, ən tez neçə saata öyrətmisiniz bir rəqsi ki, deyək ki, cütlük gəlib, bəy və gəlin neçə saat ərzində onları tez bir zamanda öyrədə Ən tez bilmisiniz? Ən tez öyrətdiyim, sürətli rekord. Bir saata öyrətdiyim olub ki, bir saata tam şəkildə öyrətmişəm. Yadda da qalır, yaxşıdır. Yəni bir saat öyrənirlər və toyda o hərəkətlər Yadda yadda qalır. qalmaq nə vaxt olur deyim sizə. Yalnız hərəkət öyrətməyəndə, hərəkətin mənasını öyrədəndə. Hə, hər bir hərəkətin Hərəkətin mənasını mənasını başa öyrədəndə. salırsınız. Mən məsələn qız deyir ki, mən burada niyə qabağa çıxdım? Deyim, çünki sən subay qızsan, hələ öz həyatını yaşayırsan. Deyir, bəs sonra niyə deyir, çevrildim belə oğlanı, belə belə Süzdüm. göstərdim ki. Əda ilə baxdım. Deyim, çünki arxanca oğlan düşüb sən gəl görüm kimsən, kimlərdənsən. Aa, O pulun mən- var, var, Rəqsdə əməlli var. söhbət gedir O ha. artıq mənasını biləndə onu və yaxud da ki, milli rəqsdə oğlan deyir ki, mən əlimi niyə başıma qoyuram? Deyim, çünki deyirsən ki, bu qızı bağlamışam. Aha. Və yaxud da ki, qız deyir ki, əlimi niyə ona tərəf uzadıram? Deyim, könlüm ondadır deyirsən. Aa. Əməlli rəqsə yazılmaq istərdim. O rəqslər əslində söhbətdir, sən Bəli, demə, o da söhbətdir. artıq tələbə hərəkətlərin mənasını biləndə ona rahat olur yadda saxlamaq. O anlayır ki, sən gəl gəl deyəndə mən deyir niyə belə deyirəm deyim gəl gəl deyirsən də ona görə deyir, o sonradan o anlayır. Ümumiyyətlə bəy gəlinlər hamı elə bilir ki, rəqs hərəkət deməkdir. Yox, rəqs danışmaq deməkdir. Vücud dili ilə danışmaq. Bədən dili danışır. Əllərində armudu stəkan tuturlar ha. O, Nəlbəki o bu nə tutanlar deməkdir var. bəs? Mənə çay gətir, yoxsa Yox, nə? o da- Çay verəcəm sənə. Armudu stəkanı vağzalda tuturlar. Aha. O vağzalda gələn rəqsidir axı. Aha. Ona görə armudu Hətta stəkanı. o nə idi? Demirsiniz bu hamısı bir sözdür əslində. Aha, xoreoqraf orada şirin çayı vurğulayıb da. Bizim milli mentalitetimizə uyğun olaraq. Ağ elə başa düşdük. Yəni gələcəkdə sənə bax belə çayla qulluq eləyəcəm. Məsələn, mən, Narahat olma, hər məsələn, mən zaman çayın Qafqaz olacaq. rəqslərimizin sonunda adətən çalışdığım qədər belə qızların o yaylıq atma səhnəsini qoyuram. Çünki bizdə o çox məşhur səhnə olub. Hansı qızlar o vaxtda kimdənsə xoşlayıb, xoşu gəlibsə, onu Yaylıq atırlar. yaylıq atarmışlar. Oğlan da onu götürürsə, Oğlan da onu demək ki, mən də götürmüş. sənə Hətta- könlümü verdim. Hətta külək vurub başqa oğlanın qabağına aparanlar da olub bu vaxtda. Qaçırsan, Belə. yox, yox, Doğrudan eləmə. onda necə olurdu? Nənəm o vaxtda deyirdi ki, o qədər deyir belə zibilə düşənlər olurdu ki, deyir, külək vurub başqasının qabağına salıb onlar da dalaşırlarmış ki, yox, mənim Vallahi qabağıma mən atırmış. atırdı. Gör, söhbətlər olub xəbər bizdə. Gəl üzləşək, gəl üzləşək, gedib üzləşək görək. Kimə atıb bunu? Yaylığı kimə atırdın? O da qadın ki, əlimdən düşmüşdü əslində. Yəni bu deyildi. Məsələ, yaxşı, rəqs çox önəmlidir və insanların həyatına bir dəyişiklik gətirir desək daha doğru olar və hansı yaşdan uşaqları rəqsə yazdırmaq lazımdır ki, qamətləri düz olsun. Çünki onurğaya təsir eləyir, bel sütun belə xüsusi olaraq təsir eləyir, qollara, davranışa, yerişə təsir. Neçə yaşından məsləhətdir ki, uşaqları rəqsə yazdırsınlar? 4-5 yaşından artıq müəllim sözünü dinləməyə başlayandan uşaqları ümumiyyətlə rəqsə yazdırmaq vacibdir. Çünki həm uşağın sosiallaşması üçün, həm uşağın qaməti üçün, fiziki Duruşu. hazırlığı üçün, plastikası üçün. Hal-hazırda ən əziyyət çəkdiyim şey gənclərin plastikasının ölməsindədir. Bəzən xanım gəlir, soruşuram harda işləyirsiniz? Bəy gəlin gəlir. Qız deyir bankda işləyirəm, amma qolu burdan qalxmır. Çünki bütün günü belə oturur. Kompüter Kompüter arxasında. önündə. Heç özünün də Klaviatura. xəbəri yoxdur ki, qolu belə qalxmır. Mən ona göstərirəm ki, sizin qolunuz qalxmır. Siz plastikanızı itirirsiniz. Sizin bədəniniz, sizin 23 yaşınız olsa da sizin bədəniniz 50 yaşdan yuxarıdır. Ay, ay. Ay, Çünki bunu oğlan qolumuz- yanında deməyin də. Çünki qolunuz qalxır. Oğlanlar da belə o vəziyyətdə olurlar onsuz ki. Narahat olma. Oğlanlar da 50-60 yaşdır. Oğlanlar da həmin vəziyyətdədirlər. Ümumiyyətlə hal-hazırda ən böyük problem mənə elə gəlir ki, gənclər arasında fiziki hərəkətin az olmasıdır. İndi 100% yolda gedən sürücülərimiz əllərini qaldırırlar. Ay, Görüm sağ, qaldı avtomobil məndə yoxsa. idarə Yox, edənlər. məndə də yoxsa 50 yaşından yuxarıdır qolları. Hə, deyir ki, mən deyir, mən deyir rəqsə gələndən sonra görmüşəm ki, mənim qolum qalxmırmış. Mən deyir rəqsə gələndən sonra görmüşəm ki, mənim belim qatlanmırmış. Plastikanı itirmək çox pis bir şeydir. Məsələn, 24 yaşında deyir ki, əyildim nəsə götürdüm, belim sərpdi, sancdı. O onu, Elədir. o plastikanın itməsidir. O dövrdə sizdə zədə ola bilməz əslində. Yəni xırda bir şey götürməklə. Deyəm siz ana-ata olacaqsınız da, sabah əyilib uşağınızı qucağınıza götürəcəksiniz. Yaxşı, rəqs etməyin insana daha hansı faydaları var ki, insan Rəqs rəqs ruhun qidasıdır. Biz yəni hər şeyi qidalandırırıq, bədənimizi, vücudumuzu, beynimizi belə, amma ruhun qidası musiqi və rəqsdir. Rəqs insana sərbəstliyi verir, rəqs insana xoşbəxtliyinin göstəricisidir. Siz xoşbəxtsinizsə rəqs eləyəcəksiniz. İnsan Həqiqətən heç bu vaxt hiss olunur kefsizdirsə o rəqs eləyə bilməz. İnsan ya sevincinin pik nöqtəsində rəqs eləyəcək, ya insan xoşbəxtliyinin pik nöqtəsində rəqs eləyəcək. Yəni düzdür, bu bizim işimizdir. Mən elə vaxt olub ki, Keyfiniz səhnənin olmasa arxasında belə. ağlamışam, amma səhnəyə çıxmışam, gülərək çıxmışam. Amma iş başqa. Rəqs adi insanlarda, yəni xoşbəxtliyinin o pik nöqtəsidir. Rəqs eləyəndə hissləri gizlətmək Hə, olmur. siz özünüzü məcbur eləyib rəqs eləyə bilərsiniz, amma adi Adi bir insanlar, insan bəli. niyə görə özünü Biz məcbur etsin? Niyə artistik, ehtiyac onlar yoxdur? yox təbii ki, amma məsələn mən toyda baxanda bilirəm ki, bu qızın bacısıdır. Bu gəlinin bacısıdır. Hardan bilirsiniz? Rəqs eləməsindən. O, Aa. heç mən tanımıram, amma toya girəndə bilirəm ki, bu bəy gəlinin bacısıdır. Necə rəqs Çünki o eləyir çox ki? sevinir. Aa, ki hə, bacı. O Hə, dəqiqə hiss ondan. olunur. Mən elə bildim ki, sadəcə insanların oxşarlığı bacı qardaşlar və yaxud da Sən iki də bacıdırlar. yaxşı. Üzdən oxşamaya da bilər, amma kimin çox sevindiyini toyda oturan insan o dəqiqə hiss eləyə bilər. Paxıl rəfiqələr var, olan oynamanı istəyir ki, bu onun rəfiqəsidir. Hiss Mən, o olunur getdi, bəzən mən qaldım. bəziləri də gəlib toya ki, 100 manatı salıb indi birazdan çıxıb gedərdim. Belə deyə, belə oynayanlar da Amma olur. baxmaqla öyrənmək olur da, ya. Baxmaqla öyrənmək olur, öz üzəriniz işləyərək. Çünki mən dəfələrlə müğənnilərlə təbii ki, radioda və televiziyada işlədiyimə görə, müğənnilərlə, ifaçılarla tez-tez ünsiyyətdə olduğuma görə və dəfələrlə toylarda onlar o qədər rəqsləri izləyiblər, görüblər ki, yaxşı rəqqasların rəqslərini sanki belə mənimsəyiblər göz yaddaşı ilə. Demək olar ki, bütün müğənnilər, xanımdan tutmuş bəylərinə kimi hamısı çox qəşəng rəqs eləyirlər. Və deyim ki, onlar rəqsə gediblər, yox. Yox. Tanıyıram Fitri aralarını. istedadları olur. Fitri istedadlar təbii ki olur və fitri istedadlar hər yerdə özünü göstərəcək. Rəqsdə də, hətta müğənnilikdə də, sahəsində də, elə aparıcılıqda da. Yəni Rəqs ki, olur ki, deyirsiniz, istedad da həm də. Rəqs istedaddır. Rəqsin Axı hamı, öyrənmək olur onu. əlbəttə hamı rəqs eləyə bilir. Amma, Amma daxil yüksək eləyirlər. dərəcədə o səviyyələr Aha. var da. O səviyyədə o artıq bu istedad işə keçir. Təbəssümdən danışırıq. Mən xatırlayıram, mən özüm getdi rəqslə məşğul olmuşam Nə və gözəl. Təranə Muradova mənim müəllimim olub. Salamlayırıq. Və onun həmişə birinci növbədə yanında, yəni təsəvvür edin bir 10-12 nəfər xanımlar rəqs edirdisə, mənim gülüşmə, bizdə hər bir şeyə görə, yəni qiymət verilirdi, əl hərəkətinə görə, ayaq hərəkətinə görə və ilk növbədə həmişə gülüşü vurğulayırdı ki, rəqs edəndə mütləq üzündə təbəssüm Bax, olmalıdır. keçən dişlərə görə götürürdülər. Aha, hə, o Rəqqasələri rəqqasələr dişlərinə hə, baxıb götürürdülər. Təbəssüm çox Hə, önəmlidir. Gülüş çox önəmli idi. Deyir, nə qədər siz ürəkdən gülsəz, hərəkətə uyğun, yəni o təbəssümü göstərsəz, o qədər gözəl görsənəcək. Yəni ki, bunu mütləq şəkildə vurğulamaq Sevər. lazımdır. Sən indi rəqs eləmirsən, yəni belə təbəssümə ehtiyac Mənim yoxdur. hər zaman təbəssümüm var. Bir də mən sizdən nə soruşmaq istərdim. Son vaxtlar biz baxırıq sosial şəbəkələrdə videoları, xanımların bəylər kimi rəqs etməsi, o ütüləmə, təksilə, bilmirəm, bax o Tamamilə ayaq hərəkətləri qarşıyam. var. Necə baxırsınız ümumiyyətlə buna? Nə Tamamilə qədər qarşıyam. doğrudur? Qadının qadın, kişinin kişi rəqsi var. Əgər hansısa qadın inanmıram ki, kişi kimi rəqs eləyəndə heç vaxt hansısa qadın istəməz ki, onun nişanlısı, qardaşı, atası da qız kimi rəqs eləsin. Onda gərək qadın da qadın kimi rəqs eləsin. Bu hardan gəlir bəs bax bu xanımlarda belə toyda bir də görürsən nə ayaqqabıları Bəli. çıxardırlar, o uzun paltarı qaldırırlar və Ümumiyyətlə kişi xanım kimi rəqs ümumiyyətlə edirlər. xanımlar xanımların belə bir müharibə kimi belə bir şey oldu. Aha. Kişilərin hər şeyini əlindən almaq, jiletini, pencəyini, Şalvarını, şalvarını, bəli. nə bilim, Heç nəyiniz kostyumunu, şlyapasını, panamasını, kişilərin hər şeyinə belə bir müharibə elədilər. Qalstukdan danışın siz hələ. Avtomobil. Və hətta mən bir Avtomobil dəfə hətta mən bir dəfə statusda yazmışdım ki, yəni hər şeyimizi əlimizdən alırsınız, xahiş edirəm. Yəni rəqsimizi də əlimizdən almısınız. Heç olmasa bığımıza, saqqalımıza dəyməyin. O qalsın bizə. O qalsın bizə. Ümumiyyətlə qızın qız rəqsi var. Gəlirlər ki, mən oğlan kimi oynamaq istəyirəm, ritmləri oynamaq istəyirəm. Deyirəm ki, sizin bir cümlə ilə onun fikrini dəyişdirmək olur. Deyirəm ki, sizin qardaşınız da mən belə yəni qız kimi öyrətsəm xoşunuza gələcək toyda qabağınızda Nə oynasa. cavab verirlər? Deyir ki, yox. Deyirəm, onda siz niyə elə oynayırsınız ki? Sanki elə Deyir, hə, yaxşı düz çıxır. da, deyirsiniz. Ətrafdan deyir ki, Deyir, hə, halal. düz deyirsiz. Amma deyir, xoşuma gəlir qızlar elə oynayanda. Deyirəm, siz görən kimi nəsə xoşunuza gələ bilər. Amma bu o demək deyil ki, biz onu geyinməliyik. Səhnə geyimi ola bilər ki, çox açıq-saçıq. Siz onu görəndə deyəsiniz, nə qəşəngdir, amma biz onu geyməli deyilik. Bəli. Onun geyinən aktyor var, aktrisa var, onu geyinən müğənnisi var. O demək deyil ki, siz onu geyinib metroya düşə bilərsiniz. Yəni hər şeyin öz geyimi var, hər şeyin öz hərəkəti var. Bəzən mən də məsələn qızlara dəstəyəndə deyirlər ki, oğlan müəllim niyə qız kimi dəstəyir? Mən qıza qız kimi dəstək göstərməliyəm ki, o onu bacarsın. Təbii Bəli. ki. Oğlana da oğlan İncəliyi kimi göstərə öyrətməliyəm ki, o onu bacarsın. A, Yəni bəs hər ikisinə Kimlərlə öyrətməyi sizə bacarmalıyam. işləmək çətindir? Xanımlarla yoxsa bəylərlə? Kim daha sizin o dediyiniz hərəkətləri Daha tez götürür. Tez götürür, hə. Tez götürmək, məni dinləyən bütün tələbələrlə işləmək mənə rahatdır. Bəzən tələbələr özgüvənli olurlar, düşünürlər ki, onlar rəqs eləyə bilirlər. Xoreografik rəqs tamam başqa bir şeydir. Toyda oynamaq başqa bir şeydir. Yəni bəzən deyirlər ki, bəycənlər çox süni oynayır. Deyirəm bu normaldır. Çünki onlar aktyor, aktrisa deyillər. Nə bilim, artist deyillər onlar. Təbii ki. Başa düşdünüz? Onları gərək elə yönləndirəsən ki, insanları yəni yönləndirəsən ki, bu insanlar həmin gün həyəcanlıdırlar. Bu insanlar heç vaxt səhnəyə çıxmayıblar. Səhnə nədir bilmirlər. Amma səhnədə kiçik də olsa bir nəyisə çıxış Öz rollarını eləyirlər də. göstərir. Və Deyirlər ki, bəygənin rəqsi nəyə lazımdır? Xeyr, bəygənin rəqsi lazımdır. Çünki siz həmin günü tamamilə başqa yerdə oturursunuz, hamı ilə eyni yerdə oturmursunuz. Öz maşınınız olda gedib kirayə maşın götürürsüz. Nə bilim, heç vaxt geymədiyiniz gəlinliyi geyinirsiniz, heç vaxt taxmadığınız tacı taxırsınız, oturursunuz orada belə prinsessa kimi. Fata Onda filan. rəqsiniz də mənim toyuma qonaq gəldiyiniz kimi oynaya bilməzsiniz. Öz toyunuzda da xüsusi hazırlanılmalıdır və sizin o mədəni və səviyyənizi gələn qonaqlara göstərməlisiniz. Siz yeni ailə qurursunuzsa, siz göstərməlisiniz ki, biz necə bir ailə olacağıq. Biz sosial, biz mədəni, biz incəsənətə Kübar. bağlı, Bilimcə kübar, bağlı. daha belə ailə və nəslin davamçıları olacağıq deyib bir onun kökünü qoyursunuz. Və o mütləqdir ki, heç olmasa özləri nə hazırlaşmasalar belə ən azından videolara baxıb düzgün tutuş duruş qaydalarını öyrənməlidirlər. Bəzən görsən ki, hazırlaşmayıblar, amma toya nə qədər xətt çəkiblər, sanki ortada güləşirlərmiş kimi hərəkət edirlər. Olur elə. Hə, ən azından yəni bir-birlərini heç olmasa bir yarım saat ayırıb bir-birlərindən bir musiqi altında belə o yellənmək, Rəqs heç etlər. olmasa hiss eləməyə lazımdır ki, məşq eləsinlər. Bəs neçə günü öncədən gəlib məşq etməlidirlər? Mhm. Məndə aylar əvvəldən yazılırlar, amma beşsiz ödənişsiz yazılırlar. Bir ay qalmış dəstlərə çağırıram. Bir ay yəni kifayət edir. Bir ay qalmış nəyə görə çağırıram? Maksimum 4 dərs kifayət eləyir heç oynaya bilməyən tələbəyə. Mən əminəm ki, rəqs öyrətmə prosesində başınıza çox maraqlı bir hadisələr gəlib, gəlməyə bilməz və yaxud da ola bilər bu toyda da olsun. İstərdim ondan danışasınız. Var belə hadisələr? Bəzən Əlbəttə ki, olub. gözləmədiyiniz, yəni rəqs elə qurursunuz ki, ondan da fərqli bir hadisə ola bilər, maraqlı. Olub. Mənə ən çox maraqlı gələn hadisələr bəygərinin özünün seçiminə valideynlərin qarışması olur. Mən şoka düşmüşəm ki, yəni rəqsi hazırlamışam, valideyn ən sonda deyib ki, qaldırmaq olmasın. Onu gəlib sizə müraciət edirlər, yoxsa bəy özü yaxınlaşır Yox, deyir ki, mən bəs rəqsi anam istəmir. hazırlamışam. Qız Aha. gəldi ki, mənim valideynlərim icazə vermir ki, Oğlan məni oğlan məni qaldırsın. qucağına qaldırsın, fırlasın. Mən dedim ki, mən sizin valideyninizi qulaq asmayacağam, inciməyin. Aha. Oğlandan soruşdum, sən qaldırmaq istəyirsən? Dedi ki, hə, mən istəyirəm, xoşum gəlir o hərəkətdən. Dedim, onda qalacaq. Aha. Və toyda özüm də toydaydım. Aha. Oğlan qızı qaldırdı, fırladı, qoydu. Mən sağollaşdım, təbrik elədim. Əladır, super alındı rəqs. Çıxanda bir dənə qadın belə gəldi. Mən sizə demişdim ki, qaldırmaq olmasın. Aha. Dedim ki, inciməyin artıq, yəni mən yalnız Olan olur. bəyə qulaq asa bilərəm, sizə yox. Aha. Çünki o artıq evin yəni kişisi odur. Əgər o istəməsə, istəyərsə eləyər, istəməzsə Bu gün eləməli. buradan mesaj deyə bəylərə ki, yəni ki, öz fikriniz olsun. Əlbəttə ki, yəni Belə hallarda artıq yəni siz valideynlərin deyil, evlənirsinizsə, sizin gündür. öz fikirləriniz olmalıdır. Bəs yaxşı ki, olub ki, valideynlər yaxınlaşsa bizə də öyrət rəqs eləməyi ki, biz də ata, ana kimi biz də onlarla birlikdə rəqs eləyək. Olub. Bir dəfə bir rəqs hazırlamışdım 2008-ci ildə. Zalın ortasına pərdə çəkilmişdi. Aha. Toyun başlanğıcı belə idi ki, birinci oğlan atası ilə anası oynayır pərdə ilə. Sonra qızın atası ilə anası oynamışdı pərdədə. Hərəsi bir tərəfdə. Eyni aşımalı. Aşımalı. Hə, hə, mən də gözümə qabağında oldu. Səhnəni yaratmışdıq. Üçüncüdə artıq bəy gəlin girirdi, Bəh, oynayırdı bəh, və bəh. bəy də o qız evi ilə oğlan evi arasındakı pərdəni götürürdü və ikisi cüt oynayırdı. Toyun açılışı çox qəşəng alınmışdı. Mən bu Belə bir şey yaxınlarda elə bir eləmişdim. videonu gördüm. Bilmirəm sizdən götürüblər onu, yoxsa sizin Mən 2008-də eləmişdim onu. Aha. O vaxtda videolar o qədər də yox 2023-də idi. görürsüz yayılıb İndi artıq də belə bir. eləyirlər yəni. Əslində Trend. qəşəng bir şeydir. Valideynlərin hazırlaşması. Hətta olub ki, bu yaxınlarda bir bəyin anası gəldi. Mən Röyanın Ay xanım xanım mahnısını Bəli, rəqs bəli. Ay qurmuşdum. xanım, xanım. Aha, Bugün xanım ad gündür, mahnısı. təbrik edirik. Təbrik edirik buradan. Qaynana kimi belə oturdu. Dedi ki, xeyir ola bu mahnıya rəqs qurmusunuz. Dedim, bəygənin özü seçib, sümüklərinə düşür. Dedi ki, xeyir ola mənim oğlum deməlidir ki, ay xanım xanım gəl səni alım. Niyə mənim oğlum yalvarmalıdır ki? Oo. Dedim ki, incimin xanım, yəni heç bir mahnımızda belə bir şey yoxdur ki, sən gəl məni al desin də, yəni. Belə başa düşürəm ki, bəy anaları daha çox belə bu işə müdaxilə edirlər. Ay, yazıq qızların anaların. Görürsüz səsi Bilmək çıxır, heç olmaz, nəsə bilmək deyir. olmaz. Bilmək Sən olmaz. İftixar bəyə qulaq as. Orada qız anaları nələr deyib. Yox, hər ikisinin müdaxiləsi ola bilər. Hətta musiqini dəyişdirənlər olur. Aha. Ki, Elə toyun xarici ortasında gəl. mahnıda mən başa düşmürəm. Uşaqlardan soruşam harda oxumusunuz? Biri Fransada oxuyub, biri İngiltərədə oxuyub uşaqları. Amma uşaqlar xarici dillər toylarında giriş rəqsini oynamaq istəyirlər hansısa xarici musiqi. Deyir, yox, Azərbaycan musiqisi olmalıdır. Deməm onda uşaqlarınızı niyə xaricdə oxutdurmuşdunuz ki? Yəni onsuz ki, onlar onu hiss eləyirlərsə, onu da oynasınlar. Heç vaxt Belə başa müdaxilə düşdüm eləmək ki, olmaz. gənclər sizi sevirlər, valideynlər yox. Mən belə başa düşdüm söhbətlərə. Yox, onlar da sevirlər. Çünki elə ən çox valideynlər izləyib. Son zamanlar ümumiyyətlə deyirlər ki, sizi izləyirəm, istəyirəm uşaqlarımız sizin yanınıza gəlsin və sairə belə deyirlər. Sadəcə olaraq kompleks qalıb hələ də onlarda. Tam olaraq onlar qəbullana bilmirlər ki, bu necə olan bir şeydir. Bəzən deyirlər ki, yox o nədir? Niyə disko rəqsi oynasınlar toyda? Ayıbdır, orada qonaqlar olacaq, hörmətli qonaq. Onlar qonaqları düşünürlər. Amma mən yalnız bəygəlini düşünürəm. Onların o xoş gününü düşünürəm. Mən yalnız İftixar onların- bəy, hər bir şey əladır. Qiymət neçədir bəs? Bir məsələn rəqsi öyrənmək üçün gəlinlə bəy yaxınlaşır sizə. Salam əleykum salam. Biz istəyirik filan rəqsi öyrənmək. Təbii ki, Azərbaycan rəqsindən söhbət gedir. İndi bəlkə digər rəqslər qiymətlər fərq edir. Ümumiyyətlə necə formalaşır bu qiymət? Yoxsa damara baxıb qan alırsınız? Əsla heç vaxt elə bir şey Elə bilim, eləməmişəm. bəli. Heç vaxt tələbənin mənə yəni maddi durumu heç vaxt mənə önəmli olmur. Aha. Yalnız və ya Standartdır. məndə konkret qiymətdir. Toy biznesində bəlkə də yeganə adam mənəm ki, qiymətimi paylaşıram. Konkret qoyuram ki, yəni qiymət budur. Endirim Bu yoxdur. rəqsin qiyməti budur. Heç Deməli, vaxt budur demişkən, hə, Hə, bizə mən də göstərməyin, budur da, budur. ümumiyyətlə rəqəm deyin. 150 manatdan başlayır. Aha, Rəqsə başlayır. Görə, rəqsə görə qiymətlər dəyişir. Aha, elementə görə dəyişir. Rəqsin stilinə görə qiymətlər dəyişir, sayına görə dəyişir, adam sayı da ola bilər bəzən dostlarla və sairə də rəqslər hazırlanılır. 150 manatdan məndə başlayır, amma heç vaxt mən tələbənin cibinə görə qiymət demirəm. Hamıya eyni yanaşıram, mənə fərqi yoxdur onun maddi Statusu. statusu önəmli deyil. Hamıya eyni qiymət deyirəm, heç vaxt düşmürəm. Çünki bir tələbəyə mən əgər endirim eləyərəmsə, o bir tələbənin üzünə baxa bilmərəm. Hə, ona elədim, mənə niyə eləmədin? Yox, istər-istəməz, yəni birindən 150 alıb, birindən 135 alsam, o 5 manata görə mən o birisi tələbədən utanaram. Heç onun xəbəri də olmaya bilər. Amma mən yenə də utanaram. Ona görə hamıdan eyni qiymət alıram. Sadəcə pulsuz dəstədiyim tələbələr olur. Onda deyim sizə kimlərdir. Fiziki məhdudiyyət olan bəy-gəlinlər, elə buradan da səslənirəm. Fiziki məhdudiyyət ikisindən birində, hər ikisində fərqi yoxdur. Fiziki məhdudiyyət olan bəy-gəlinlər əvvəlcədən yazılmaq şərti ilə tamamilə pulsuz özüm dəstəyirəm. Bunun üçün dance ability var. Mən eşitmisiniz yoxsa yox? Aha, Çox maraqlı rəqsdir. Bu elə fiziki məhdudiyyəti olan insanlar, görmə qabiliyyətini itirmiş insanlar Bəli, bəli. arasında olan rəqsdir. Toxunuşla hərəkətlər. Bacarırsınız ümumiyyətlə? Ya, Bəli. Buyurun. Bacarıram. Hətta bu yaxınlarda, bu yaxınlarda deməyək, 2016-cı ildə məndə bəygəlin olmuşdu. Hər ikisi danışma və eşitmə məhdudiyyətli idilər. Yəni musiqini tamamilə eşitmirdilər. Aha. Mən onları 2 saata hazırladım. Həmin bu dance ability. Rəşid Behbudovun evlənirdilər, bəygəlin Aha. rəqsi istəyirdilər. Rəşid Behbudovun mahnısı idi, Aha. Əziz dost mahnısı. Onları 2 saata hazırladım. Hətta onlar musiqini o dərəcədə eşitmirdilər ki, mən əlimi belə maqnitofona vuranda elə bilirlər mahnı başlayır, onlar başlayırlar oynamağa. Mən toyda onları əlləri ilə idarə eləmişəm. Gəl, amma mənə heç vaxt baxmayıblar. Onlar yalnız bir-birinə baxıblar, sadəcə məni kənardan hiss ediblər. Ha, Yəqin dirijor, ki, kimsə- dirijor Mən kimi. dirijorluq elədim Yəni toyda. kimsə kömək və edirdi idarə də, yəni elədim. o mahnının sözlərindən azına onlara başa salan var idi ki, yəni hansı mahnını ifa edirlər, yoxsa necə? Yəni, əziz Yox, dost, heç bir sözlərini şey. açıq o dərəcə başa sala bilmədim, çünki özləri ikisi gəlirdilər. Skype-da tanış olmuşdular, evləndilər. Uşaqları da var hətta eşitmişəm Ay belə. maşallah, ay maşallah. Xoşbəxt Əliniz, olsunlar. əliniz Amin. düşərlidir. Amin. Bəli, xoşbəxt olsun bütün gənclər, hər Amin, kəs, amin. bütün toy edənlər. Biz növbəti söhbətimizdə növbəti mövzumuz bəyin dostları mövzusu olacaq. Yadınızdadırsa bəyin dostları bir mövzusu var idi. Bəli. Bəyin dostları hamısı yaxşı rəqs edirdilər. Sən demə, bir dəfə toya getdim, iki dəfə toya getdim, üç dəfə toya getdim. Gördüm elə bəyin dostları eyni dostlardır. Keçən dəfə gördüyüm oğlanlardır. Sən demə rəqqasları götür, Rəqqasları götür, gətirir, gətir. hə. Bəyin dostları çıxsın oda, amma bəyin dostları çıxırlar. Bir dənə şıdırığa gedirlər, bir dənə ütüləmə, bir dənə ondan, bir dənə bundan və başa düşürsən ki, ha, bu bəyin dostları çoxdan belə deyək, hazırlanmış bir proyektdir. Xarici ölkələrdə necə olmusunuz və onların rəqsində olan elementləri Olurmu ki özünüz bizim rəqsimizdə istifadə edəsiz? Olmuşam, çox ölkələrdə olmuşam. Ən sevdiyim İspaniyada olub. Aha. Ümumiyyətlə İspan Rəqsləri çox rəqslərini sevirsiniz, sevirəm, bəli, çox bəli, onlar sevirəm. möhtəşəmdir rəqslər. Amma işimdə tətbiq eləyə bilmirəm, çünki bəy-gəlinlər çox da, yəni İspan Açıq rəqslərinə- deyillər bu mənada. O biraz kompleksli olurlar istər-istəməz və gəlinlikdə də eləmək onu olmur istər-istəməz. Nişan məclislərinə hazırlamaq olar, onda da o qədər də istəmirlər. Amma belə Razılaşın bəyənirəm. ki, konservatorıq da biz bu mənada ki, yəni hər bir şeyi xoşlayırıq ki, saxlayaq, yəni yenilikçi deyilik bir o qədər də. Gərək kimsə eləsin ki, hamı Aha. eləsin. Bizdə Ha. belə bir şey var. Yəni Dəbə düşsün. Dəbə düşsün. Həmişə deyirəm, deyirlər ki, biz utanırıq oynamağa. Deyirəm, siz eləyin. Aha. Bizim deyir nəslimizdə heç vaxt belə oynayan olmayıb. Deyirəm, siz eləyin, görün hamı oynayacaq yoxsa yox. Aha. Davamlı olacaq. Yəni siz Və görürlər ona. Siz başınıza tac qoyun, sizdən sonra hamı tacı qoyacaq. Siz qırmızı fata taxın, hamı taxacaq. Bəli. Məsələn, mən ən çox sevdiyim şeydir qırmızı duvaq. Duvaq həmin o fatadır. Hə, Hə, qırmızı rəngli. Biz qədim zaten şeyimizdir də, bir xınayaqda adət, hə, dedilər onu. qırmızı Hə, duvaq. o toyda Məsələn, Ağ deyirəm ki, paltarla qırmızı duvaq. çox gözəl görsənir. Doğrudan Qəşəng. Mən deyirsiz. çox Əvvəldən bəyənirəm. elə olub da. o. Əvvəldən belə Mən olub. bilmirəm, mən qırmızı rəngi sevmirəm deyə mənim üçün bir balaca. O sarı rəngi sevir də. İndi sarıya dair heç nə yoxdur gəlinlə bəydə. Və məsələn deyirəm kimsə eləsə, hamı və yaxud da ki, məsələn hər Novruz bayramında hamı kəlağayı ilə şəhərdə gəzsə, görün necə dəbə düşəcək. Hamı biləcək ki, Bəli. Var Bəli. hətta hamı xanımlar var ki, biləcək ki, aksesuar axır kimi istifadə çərşənbədə edir. milli paltarda çıxırıq Ümumiyyətlə şəhərə. milli ornamentlərin bizim geyimlərimizdə olması mənim çoxdankı arzumdur. Bəli. Həm bəylərin kostyumlarında ola bilər bu. Xanımlar zaten istifadə edirlər kəlağaylarda, geyimlərdə, Çantalarında, nə bilim biz aksesuarlarda. butanı hər yerdə görürük, biz müxtəlif ornamentləri görürük, amma bəylərin Bəylərdə geyimində bu ornamentlərin heç birini görə bilmərik. Bir dənə Hacı Nurandır sağ olsun. Bir dənə o qoruyub saxlayır. Qoruyub saxlayır, Və digərləri isə istifadə etmirik təəssüf ki. Nə gözəl olardı ki, olsun. Və rəqslərimiz də eyni. Rəqslərimiz də var. Rəqslərimiz də düşünürəm ki, Azərbaycan rəqsləri hər zaman olsuz da, yəni dəbdədir. Yəni heç vaxt dəbdən düşməyəcək. Düşməyəcək, məncə. Və insanlar rəqs etmək üçün ilk nədən başlamaq? Bayaqları siz danışdınız, dediniz ki, elementlər məsələsinə toxundunuz ki, Sevər sual verdi ki, qızlar daha tez götürürlər, oğlanlar. Siz dediniz ki, fərq olur. Axı oğlanlarda elementlər daha çoxdur, nəinki xanımlarda və daha güc tələb eləyən elementlər var, yox? Adi ütüləmədən tutmuş və digərləri. Təqsilə. Əl, ayaq. Deməzdim. Yox. Deməzdim. Oğlanların da hərəkətləri çətindir, qızların da hərəkətləri çətindir. Qızlar hərəkət çətindir. hə? Çətindir, çətindir. Sadəcə olaraq Birinci düzgün yəqin ki, yerişdən başlayırsa, daban pəncə pəncə, daban pəncə pəncə. Aha, yerişlər önəmlidir. Bəzən amma indi o bəzi şey də var. Professionala öyrətmək, kimsə professional öyrətmək başqa bir şeydir. Adi toyda oynamaq üçün öyrətmək tamam başqa bir proqramdır. Adi adama daban pəncəni öyrədəriksə, toyda axsiya-axsiya Aksiya, gedəcək. bəli, razıyam. Ya gərək o 5 yaşından onu öyrənsin ki, 20 yaşında onu çox qəşəng süzsün, ya da ki, onun forması var ki, adi adama öyrətməklə professional öyrətmək fərqli bir şeydir. Adi adam heç vaxt professional dərəcədə nəyisə öyrənmək istəmir. Yəni bir var saç ustası saçın daraması, bir də var bizim hər gün Bəli, özümüzün özümüzün daradığı da. daraması, təbii. Yəni rəqsdə də belə bir şeydir. Gündəlik elədiyimiz, yəni toylarda elədiyimiz hərəkətlər var və professional elədiyimiz hərəkətlər var. Professional hərəkətləri mən bacardığım qədər çox belə dərindən tələbəyə şey eləmirəm. Öyrətmir. Mənalarını verə bilərəm, amma çox professional verəndə onsuz ki o pro səviyyədə alınmayacaq. Amma çünki keçmişi yoxdur. Ki, rəqs keçmişi yoxdur. Amma ona proya yaxın vermək lazımdır ki, onu o duysun, hiss eləsin ki, daha biraz ciddi yanaşsın. O əvvəl oynadığı tamam başqa bir şey idi, indi tamam başqa bir şey idi. Gününüzün neçə saat ümumiyyətlə rəqsdə keçirirsiniz və özünüz neçə saat rəqslə məşğul olursunuz? Olur da indi siz tələbələri yetişdirirsiniz, cütlüklərə Yeni təbii ki, rəqslər qoyursunuz. Bəli, insan olur da özündə bu gün heç rəqs eləməmişəm, belə içindən keçir axı bir yarım saat rəqs eləyim. Olur. Gün ərzində özünüz neçə saatla rəqslə məşğul olursunuz? Əgər hal-hazırda toy sezonudur deyə inanın Vaxt ki, olmur, öz hə? üzərimdə işləyə bilmirəm, amma hər gün yeni rəqslər qurulur. Çünki bir saatdan bir yeni tələbə gəlir. Dünənlərim günorta saat 1-də başlamışam, gecə saat saat 1-ə qədər dərs demişəm. Heç yəni Dayanmadan. yarım saat belə boşluq olmayıb. Bəs cütlüklər ən çox hansı rəqslərlə sizə müraciət edirlər? Bəzən biz artıq qulağımız öyrəşib eyni rəqsləri görməyə, eyni musiqilərdə rəqs etməyə, eşitməyə artıq alışmışıq. Ən çox hansı rəqsləri istəyirlər? Hansı rəqslərlə sizə müraciət edirlər ki, bax məhz bunu istəyirəm. Ən Və çox- siz də ona deyirsiniz ki, yəni bəs də, yəni bunu onsuz da hamı edir. Demək Ən ki, çox yeniləyək. romantik rəqsləri istəyirlər və Aha. o cütlüklərin hamısının eyni musiqi seçməsinə səbəb yenə də eyni şeydir. Baxır, başqasında görür, deyir məndə də belə görünəcək. Hətta bunu gəlinlikdə də belə eləyirlər. Baxır hansısa gəlinə, deyir ki, məndə də belə, mən də belə görünmək Hə, istəyirəm. baxmır, yaraşar, Aha, yaraşmaz. amma yəni gərək nəzərə alsın ki, onun boyu 1.60-dır, oradakı qızın boyu məsələn 1.80-dir və onun nəzərə almır. Rəqsdə də belə olur. Musiqi seçəndə baxır, kimdəsə yaxşı alınıb, məndə də yaxşı alınıb. Xeyr, belə olmalı deyil. Siz musiqini seçəndə gərək elə seçəsiniz ki, sizin sümüyünüzə düşsün. Rəqs eləmək istəyirsən desən. Yox, istəyirəm yavaş-yavaş bu rəqsə doğru gedim mən açığı. Ayaqqabılarınızı Çünki çıxaraq. ya, ehtiyac yoxdur ona. Sadəcə biz yavaş-yavaş artıq verilişimizi yekunlaşdırırıq, hörmətli dinləyicilər. Elə Gəlin, mənə bəy, gəl yola vağzalı ilə yola salırıq. Hər birinizə xoş gün, yaxşı əhval-ruhiyyə. Mübarək olsun. Mübarəkdir Valla bu deyir, gecə. gəlsin deyir, söz desin, bəyin anası. Salat versin dayısı. Rusiyadan gəlib, bəyin əmisi. Hətta zəng gəlir Rusiyadan. Dərin təşəkkürlər, hörmətli İftixar müəllim Rəsulov. Dərin təşəkkürlər ki, Mən gəldiniz. təşəkkür eləyirəm. Çox sağ olun dəvətiniz üçün. Çox xoş keçdi. Belə pozitiv və enerjiniz həmişə belə yüksəkdə olsun. Çox Təşəkkürlər. Çox sağ Minnətdarıq olun. sizə. Yeganə musiqidir də. Ay ay can ay can. Dərin təşəkkür Sevər təşəkkürlər. Eşidilmək Həmişə ümidi ilə toylarda görüşək. bu isə Megapolis idi.